Ermənistan-Azərbaycan cəbhəsində atəşkəsin və ya hərbi ekskalasiyanın mütəmadi surətdə dəyişməsi, atəşkəsin pozulması hələ uzun illər davam edəcək. Bunu birdən-birə dayandırmaq çox çətindir. Çünki bunların böyük əksəriyyəti həm o tərəfdə dayanan, həm bu tərəfdə dayanan hərbçilərin böyük əksəriyyəti müharibədən keçmiş adamlardır və uzun müddət bu müharibə şəraitində yaşamış şəxslərdir. Burada psixoloji amillər olduqca vacibdir. Hərbi psixoloji amillər kifayət qədər ciddi amillərdir. Öz başına qərar vermə amilləri ciddidir. O cümlədən Rusiyada bu istiqamətdə maraqlı tərəflərdən biri kimi hər zaman görünüb. Çünki ordunun böyük bir hissəsi Rusiyanın nəzarətindədir. Özəlliklə könüllülər və demək müddətdən artıq xidmət edən hərbçilər daha çox köhnə qvardiyaya bağlıdır, köhnə komandalara bağlıdır. Və hiss etsəniz, bu istiqamətdə sərhəd pozuntuları adətən münaqişənin sülh variantı ilə həlli və yaxud da sülh müqaviləsinin imzalanması istiqamətində intensivlik, dinamika artdığı dövrdə görürsünüz ki, bu tipli təxribatlar olur. Yəni, Rusiyanın da əli olula bilmə ehtimalını irəli bilmə ehtimalı böyükdür. Çünki ordunun içərisində nəzarət, faktik olaraq ordunun təmizlənməsi prosesi baş verməyib. Məsələn, xüsusi xidmət orqanlarının təmizlənməsi prosesində xeyli cəhdlər elədi Paşinyan hökuməti və qismən nələrəsə nail oldu. Amma tutaq ki, siyasi müxalifət və hərbi istiqamətdə hələlik ciddi bir uğur əldə edə bilməyib. Xüsusilə, Müdafiə Nazirliyi sistemində dəyişikliklərə diqqət etsəniz, mütəmadi dəyişikliklərə, həm də rəhbər orqanlarda dəyişikliklərə və çıxan müxalifətçilər, hərbçilərin də böyük əksəriyyətinin müxalif mövqeli bəyanatlar verməsi, daha çox Paşinyanın əleyhinə bəyanatlar verməsi ordunun keçən zaman dövrlərində nə qədər siyasiləşməsindən ciddi şəkildə xəbər verir. Buna görə də bu istiqamətdə qərb ölkələrini bu istiqamətdə suçlamaq və yaxud da orada hansısa bir izi axtarmaq çox çətindir. Çünki qərbin Ermənistan ordusu üzərində nəzarət və yaxud onun içində iştirak etmə imkanları keçən dövrlərə qədər olduqca aşağı olub. Amma Rusiya ilə Ermənistan ordusu iç-iç olub. Hətta 102-ci ordunun tərkibində də orada da ermənilərin həm təlim keçməsi və sonra həmin ordunun içərisinə qayıtması, həm zabit heyətindən əlaqəli, o cümlədən də nəzərə alsaq ki, Ermənistan ordusuna çağırışçıların bir qismi də həm də 102-ci orduda qulluq edib. Bu faktı və bu faktı da Rusiya tərəfi də inkar etmir. 102-ci orduda ordu sayının komplektləşdirilməsi üçün Ermənistanda olan erməni çağırışçılar məhz 102-ci ordunun tərkibində xidmət ediblər. Buna görə bütün bu mənzərəni bir masa üzərinə qoysaq, görərik ki, həm daxildə olan müxalifətin bugün aktiv şəkildə meydanlara çıxması və Baqratın başçılığı ilə Paşinyana qarşı bir proses aparması, o cümlədən ordu sistemində yeniliklər, o cümlədən Şahramanyanın son dövrdəki bəyanatları, Paşinyanı suçlaması, Paşinyanın isə orada 1 milyarda qədər silah-sursat arsenalın qoyulub gəlinməsi ilə bağlı verdiyi mövqe, Şahramanyanın isə zaman-zaman Ermənistan ordusunun tərkib hissəsi idi və mərkəzləşmiş qaydada Ermənistan ordusunun baş qərargahından tapşırıqlar alırdı və s. kimi mövqələr ifadə etməsi yavaş-yavaş səhnəni işıqlandırır, aydınlaşdırır. Artıq cəbhələr tam şəkildə bölünür və cəbhələr bölündükcə də proseslər yeni mərhələyə qədəm qoyur.